Novruz bayramına artıq sayılı günlər qalıb. Hər il olduğu kimi bu ildə evimizdə bayram hazırlıqları yavaş-yavaş başlayır. Mətbəxdən gələn xoş qoxular, evdəki şirin həyəcan və hazırlıq ab-havası insanın ürəyini sevinc ilə doldurur. Əllərimin sevgisi ilə hazırlanan paxlava, qoğal və digər bayram şirniyyatları süfrəmizə xüsusi bir gözəllik qatır. Şirniyyatları hazırladıqdan sonra onları böyük sevgi ilə bayram süfrəsinə düzürəm. Novruz süfrəsi hər zaman bolluğun, bərəkətin və ailə birliyinin rəmzi olub. Novruz bayramı yenilənmək, təzələnmək və həyata yeni ümidlərlə başlamaq deməkdir. Qoy bu gözəl bahar bayramı hər evə sevinc, xoşbəxtlik və ruzi bərəkət gətirsin. Qoy hər kəsin ocağında sevgi, süfrəsində bolluq, qəlbində isə baharın təravəti olsun. Evin içində artıq yazın nəfəsi duyulur. Divardan asdığım yaz portreti sanki baharın gözəlliyini evimizin içinə gətirir. O portretə baxdıqca insanın qəlbi təzələnir və sanki yazın qoxusu bütün evə yayılır. Saatın əqrəbləri isə yavaş-yavaş irəliləyir, zaman dayanmadan keçir və bizi Novruz bayramına daha da yaxınlaşdırır. Hər keçən dəqiqə sanki baharın addımlarını daha aydın hiss etdirir. Bu zamanın axarında insan ürəyində yeni ümidlər, yeni arzular da yaranır. Bu gözəl anların içində uşaqların şəkilləri də xüsusi bir sevinç gətirir. Onların gülüşü, saf və səmimi baxışları bu bayramın ən gözəl mənzərələrindən biridir. Mənim milli geyimdə olan şəklim isə bu bayramın qədim adət-ənənələrinə olan sevgimizi və bağlılığımızı göstərir. Çünki Novruz bizi milli dəyərlərimizi yaşadan, bizi köklərimizə bağlayan ən gözəl bayramlardan biridir. Novruz bayramınız mübarək.